Hər hansı bir insan Allahın rizasını qazanmaq üçün bir əməl edərsə, onun dərəcəsi qalxar. Hətta ona qalması halal olmayan bir yerdə belə. Çünki qalmaq bir şeydir, əməl isə başqa bir şeydir. Və buna görə də elm əhlinin görüşlərindən daha racih olan, yaxın olan odur ki, insan qəsb olunmuş torpaqda bir yerdə namaz qılarsa, onun namazı səhihdir. Çünki burada qadağa namazdan deyil, namaza aid deyil, qadağa qəsb etməyə aiddir. Yəni, bir kimsənin torpağını qəsb etmək, zorla almaq qadağandır. Yəni, bu məsələdə ixtilaf var. Yəni, insanın qəsb olmuş torpaqda qıldığı namaz səhihdir, yoxsa batildir. Amma şeyh buyurur ki, daha racih olan, yəni səhihdir, namazı səhihdir. Çünki orada olan qadağa namazdan qeyri bir məsələyə yönəlmişdir. Onun namazı bu qəsb olunmuş yerdə səhihdir, lakin o qəsb olunmuş yerdə qaldığı üçün və yaxud qıldığı üçün günahkardır. Əgər deyə Peyğəmbər s.ə.v-nin hədis olsaydı ki, qəsb olmuş torpaqda namaz qılma, onda biz deyərdik ki, sənin qəsb olmuş torpaqda qıldığın namaz batildir. Necə ki, biz deyirik ki, sənin qəbirsanlıqda qıldığın namaz batildir. Çünki Peyğəmbər s.ə.v buyurmuşdur ki, Əl-ardu kulluha məscid illəl məqbərə vəl-həmməm. Yerin hamısı məsciddir, qəbirsanlıqdan və hamamdan başqa. Hədə qeyru salatil cənəzə liənnəhə təcuzu hətta fil məqbərə və bu da cənazə namazından başqa, cənazə namazı hətta qəbirsanlıqda da caizdir.